yan yeri Michael Umanik'i nesinin öz vətəninə Nigeriyaya göndərilməsi üçün artıq rəsmi qaydada Xarici İşlər Nazirliyinə müraciət olunub. Lazimi prosedur qaydaları yerinə yetirildikdən sonra mərhumun cənazəsi yola salınacaq. Xatırladaq ki, Mike Umanik ötən mövsümdən Zaqatala futbol klubunda çıxış edir. Faktla bağlı araşdırma aparılır. Təcili yardım maşına qoyulub, Zaqatala rayon Mərkəzi Xəstəxanasının ekspertiza şöbəsinə gətirilibdir.